Erməni hərbi birləşmələri sərhəddə yenidən təxribata əl atıblar. Müdafiə Nazirliyinin məlumatına görə martın 15-i saat 00:10-dan 02:30-a qədər Azərbaycan ordusunun Kəlbəcər və Daşkəsən rayonları istiqamətlərində yerləşən, eləcə də Rusiya sülhməramı kontingentinin müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahları tərəfindən ordumuzun Xocalı və Xocavənd rayonları istiqamətlərində yerləşən mövqeləri fasilələrlə müxtəlif silahlardan atəşə tutulub. Bütün hallarda düşmən cavab atəşi ilə susdurulub. Hərbiçilərimiz arasında şəhid olan və yaralanan yoxdur. Müdafiə Nazirliyi bir daha bəyan edir ki, sərhəddə yaranan gərginliyə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.